Gözəl Bayramlıdan əfv fərzəsi yazması tələb edilir. Kabildəki partlayışda 8 jurnalist ölüb. Türkiyədə prezidentliyə namizədlik üçün müraciətlər sabah başlayır. Axşamınız xeyir. Mikroskop Media günün xəbərlərini təqdim edir. AXCP sədrinin müavini Gözəl Bayramlıya Kürdəxan İstintaq Tərsixanasında təzyiq edildiyi bildirilir. Azadlıq Radiosu yazır ki, aprelin 28-də Gəncə İstintaq Tərsixanasından bir saat başı İstintaq Tərsixanasına köçürülən Gözəl Bayramlıdan prezidentə əfv fərzəsi yazması tələb edilib. Tələbi rədd edilən Gözəl Bayramlını Kürdəxanada 10 saat soyuq yerdə ac-susuz saxlayıblar. Sonra 4 saatlıq cəza çəkmə müəssisəsinə göndəriblər. Gözəl Bayramlı özü isə mübarizə əzminin yüksək olduğunu, heç bir təzyiqin onu yolundan döndərə bilməyəcəyini söyləyib. Penitensiar xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov təzyiqlə bağlı yayılan məlumatı təkzib edib. Əfqanistanın paytaxtı Kabildə 29 nəfərin ölümü ilə nəticələnən partlayışda ölənlərin 8-i jurnalistdir. CNN xəbər verir ki, operator kimi geyinən terrorist 2 partlayış törədib və jurnalistlər də 2-ci partlayış zamanı həlak olub. IŞİD-in törətdiyindən şübhə edilən hadisə ABŞ səfirliyi və Əfqanistan hökumətinin binalarının yerləşdiyi ərazidə yerli vaxtla səhər saat 8-də baş verib. Ölən jurnalistlərdən biri Frans Pres agentliyinin 15 ildir Əfqanistanda çalışan fotoqrafı Şah Maraydır. Digər ölən 3 nəfər isə Azadlıq Radiosunun əməkdaşları olub. Türkiyədə növbədən kənara prezident və parlament seçkilərinə qatılmaq istəyənlər sabahdan namizədlik üçün müraciət edə biləcəklər. Türkiyə Ali Seçki Şurasının seçki təqvim planına görə prezidentliyə namizədlər 5 may saat 17:00-a qədər, seçicilər tərəfindən namizədliyi irəli sürülənlər isə 2 may saat 17:00-a qədər şuraya müraciət edə bilərlər. NTV Türkiyə xəbər verir ki, bu həftə ərzində siyasi partiyaların prezidentliyi üçün kimləri namizəd göstərdiyi bəlli olacaq. Seçicilər tərəfindən namizədliyi irəli sürülənlər tələb olunan 100 min imzanı 4-9 may tarixlərində toplamalıdırlar.